Paris, eyni zamanda hər şey siyasətini həyata keçir. Çünki silahlarla sülh bərqərar etmək mümkün deyil. Əgər Paris Ermənistana silahlar göndərirsə, bu silahlar elə bir insanların əlində ola bilər ki, bunlar banditlər ola bilər, teroristlər ola bilər. Bu da bu regiondakı təhlükəsizliyi artıra bilər. Amma Paris sülh istəyirsə, çünki Paris sülhü istəyir demək başqa şeydir. Amma onu tətmin etmək başqa şeydir. Ona görə bizim gördüyümüz odur ki, Parisin, yəni Fransanın Azərbaycana qarşı hərəkətləri, davranışları sülhün gətirilməsi üçün deyil. Əksinə, bu alova daha çox benzin atmaqdan başqa bir şey deyil. Yəni, sülh istəmək və beynəlxalq hüquqa qarşı getmək bunlar tərs şeylərdir. Bilirsiniz ki, Fransanın ədalət heç, belə deyək, maraqlarında deyil. Çünki sadəcə özü maraqları, öz maraqlarından söhbət gedən də o beynəlxalq hüquqdan danışa bilər. Bilirsiniz, o eyni zamanda Təhlükəsizlik Şurasının üzvüdür. Amma eyni zamanda nə edir? Bu, Fransa durmadan terrorist qrupları, xüsusən də Qafqazdakı, Ermənistandakı bu qrupları dəstəkləyir və suveren ölkəni, Azərbaycan kimi suveren ölkəni stabilliyini pozmağa çalışır. Ədalətdən danışarkən bunu etmək olar. Bu, imperialist siyasətdən başqa bir şey deyil.